Dəhşətli hadisə, əziz həmvətənlərim, dəyərli soydaşlarım, dəhşətli hadisə. Dünən axşam İlham Əliyev Vasif Talıbova zəng edərək deyib ki, indi sənin mehribanla mübahisən düşübdür. Başa düşürəm, sən yapı, yap partiyasının qurucularındansan, əzizimsən, soyumdansan, qohumumsan. İlham deyib. Amma və lakin, Mehriban Əliyeva sənin üçün Türkiyə prezidentinə də material ötürüb, Rusiya prezidentinə də material ötürübdür. Sən artıq bu qədər əziyyət çəksən də, hakimiyyətin qurucularından biri olsan da, ən böyük rol oynasan da, indi vəziyyət çox gərgindir. Bu söhbətin içində Rəcəb Tayyib Ərdoğan da var, Putin də var. Sən istəyirsənsə, yəni İlham Əliyev telefonda Vasif Talıbova deyir, İrandadır Vasif, İranla danışırlar. Sən istəyirsənsə, indi istefa ver, get. O qədər milyardların var. Özün üçün xaricdə, balalarınla, ailənlə rahat yaşa, sənə qaşın üstə qara var deyən də ola bilməz. Sən həyatını yaşa. O boyda sərvətlərinin birinə də bir köpək oğlu toxuna bilməz, həyatını yaşa. Yəni dilə tutub ki, Vasif istefa versin. Pişirir də. Vasif də əsəbləşib. Deyib ki, Vasif də İrandan danışır, əsəbləşib. Deyib ki, nə istefa verirəm, nə də ki, Naxçıvanı sizə verən deyiləm. Arvadın necə fahişədirsə, sən də elə onun kimi kişi fahişəsisən. Deyib, telefonu bağlayıb. Telefonda dalaşırlar, biraz sporlaşıblar. Söz yox, biraz bu sözlə sporlaşıb. Vasif telefonu qapadı İlhamın üzünə. Deyib, Bakıda çox partlayışlar olacaq. Hakimiyyətini silkələyərəm. Aləmi bir-birinə vuram. O, şimdi Vasif Talıbov tuğyan edir. Vasif Talıbov da sünnət əti qədər namus qeyrət olsaydı, Mehribanın İlhamın iki dənə video kasetini atardı blogerlərə. Blogerlər də yayımlayardı. Heç birində kişilik yoxdur bunlar. Hamısının soyu kökü bəllidir bunlar. Eşçiyə Sibircan deyib dodağını öpənlərdir bunlar. Vasif Talıbov demişdim axı. Demişdim axı Vasif Talıbov. O tekstilində işləyəndə 30 dənə, 27 dənə deyir bir dəfə deyir mühafizəçi ilə danışmışım. 27 dənə qadın biçinilərini Vasifin əynindən çıxartmışıq. Gör ya, qalın yekə şalvar geyin. O vaxt da mod idi də belə qalın şalvar, yekə şalvar geyinmək. Vasif girir içəri. Qardaş, çıxanda kök çıxır. Bədənini çıxır, kök çıxır, götü başı yekə çıxır. Aya deyib, bilinə mühafizəcə şübhələndi. Vasifi soyundurduq, 27 dənə biçini çıxdı. Ya 37 ya 27 biçini çıxdı. 12 dənə də Məmədan çıxdı. Deməli, bütün rayonu, Naxçıvana bunun bacısı Məmədan biçini satırmış. Vasif, belə kişi olmuşsan da səndə. Sözüm indi ondan getmiş. Sözüm nədən gedir? Hə, İlhamla dalaşdı, İlham da yola gətirməm. Mehriban geri durmara ki, Ərdoğan da məlumat vermişəm. Türkiyə üçün, Azərbaycan üçün təhdiddir, təhdiddir. Putin də Davrosdan almışam, deyir özüm bilərsən. So, Vasif yeməliyik. Vasif getməlidir. Vəssalam. Mehriban iki ayağını dirib bir başmağa geri addım yox. Ya ölməliyəm, ya öldürməliyəm. Mehriban Əliyeva bilirsiniz, dəlidir, dəli. İnan Allaha dəlidir. İlham Əliyev it kimi qorxur ona. İlham Əliyev it kimi qorxur ona. Dəlidir. And olsun Allah durduğu yerdə qan çıxardır. Özündən belə qan çıxardır. Ona görə hamı mehribandan çəkinir. And olsun Allah mehribandan. Bilir ki, indi İlham nə tərə qorxudur məmurları. Putin bilir ha. Putin bu işin üstündədir. Putin nəzarət eləyir. Paz ya Ərdoğanla qorxudur. Mehriban ama. Belə basa-basa gedir ha. Qancığın biri qancıq biz nədir? Hə, deməli İlham Vasif Talıbov, İlham pişirmək istədi, özü istədi, könüllü istefa versin. Dünyanın hara istəyirsən çəkil. Dünya, Dubai'dən bəri almışsınız. 10 milyardlarla sərvət alın. Sərvətin deyir, bədbəx ol, mənimkindən çoxdur. Ged ömrü boyu yiyir dana. Vasif deyir, Vasif də bilir, uşaqdır bunu vəzifədən çıxardan kimi. Bunu qoruyan bunun vəzifəsidir. Bu vəzifədən istefa verən kimi Mehriban bunu yaşadar, mən Mehriban bunu minərə, Mehriban dünyanın harasında olur olsun, köpək balığı olub necə, okeyan açılsa da, Mehriban tutuq onu
qıyma qıyma eləyəcək. Nə ilham eləyib pişirir də yaxşı yola verməyiz. Deməli, dəyərəm, ədələm, dəyərli soydaşlarım, bugün gün orta, Əlin Ağayın, bu yazır mənə. Orada Əlin Ağayın birbaşa yanında məlumat aldım ki, birbaşa bugün deyir, Əlin Ağayın ətrafındaydım məndə. Birbaşa İlham Əliyev danışıb söhbəti, sporlaşıblar. Vasif deyib ki, sonuna qədər gedəcəm, Naxçıvan da sizə verməyəcəm, nə də istifa verməyəcəm. Adam da İrandadır, qaçıb İrana. Amma hara gedirsə Vasif, hardadırsa Vasif, DTX həmən yerini bilirdi. Hara qaçsa daha qaldığı yeri, hər yeri bilir DTX. Vasifin ətrafındakı axranlardan iş verənlər var. Bugün gün orta, artıq bu hadisə haçan olmuşdu əzəm vətənlərim. Dünən axşam olmuşdu. İlham Əliyev bir saat danışıb ki, istifa ver, yola vermək. Yəni istifa ver, yola gətirmək istəyib Vasif Talıbov. Dünən axşam olub söhbət. Axırda nə oldu? Söyüşdülər, nə də bir-birinə sərt cavab verdilər də deyək. Vasif Talıbov İlham Əliyev arvadın kimisə də kişi fahişəsən deyildi. Uzun sözün qısası, bu söhbət olub dünən axşam. Biz efir aparan vaxtı. Hə, bugün gün orta deyir, Əlin Ağayevin yanında ətrafındaydım mən. Adam cinir oldu. Vasif Talıbova İranda qaldığı oteldən çıxarkən, Vasif Talıbov İranda qaldığı oteldə çıxarkən bir qrup adam üzərinə hücum edibdi. Vasifə bir neçə avtomatik çizgi silahlardan güllələr yağdırıblar və Vasif qolundan ayağın, yox, qolundan bıçaqlar vurublar, buradan döş qol, buradan bıçaqlar vurublar. Ayağından güllə yaraları alıbdı. Bronjilet var imşəyinində, söz yox. Bilir də, işini bilir, Mehriban Əliyevə güllələtdirəcək. İlham Əliyev vurdurur, axşam da sporlaşıbdır. Adam ümumiyyətcə çox vaxtı bronjiletdə olur belə adamda. Yəni bronjiletdə olur, burasına soxsa da, güllə dəysə də bura dəymir, heç bir şey. Yəni qolunda, ayağında yara hiss ola bilər də, yəni yaralaya bilər. Deməli, ayağından güllələr dəyib Vasifin, ayağından gülləliyiblər. Qolundan da bıçaqlar vurlar. Yəni, adam oteldən çıxanda bir qrup mühafizəçilər də olsa da 5-10 nəfər. İndi yəqin o mühafizəçilərdən də çox aldadılmış maskirovka halında yaxınlaşıblar. Birdən-birə hava yeyiblər, cümublar, həmi güllə atıblar ayağından, eyni zamanda qolundan bıçaqlayıblar. Mühafizəçilər hücum edənləri təzdən içərdən mühafizəçilər gəlib, Vasifin özünün mühafizəçilərinə, otelin mühafizəçiləri də köməyə gəlibdir. Birisi də elə obyektlər çox qorunur bu İrandakı hadisələrdən dolayı. Mühafizəçilər otelin mühafizəçilərlə birləşib zərərsizləşdiriblər hücum edənləri. Vasifi də təcili aparıblar xəstəxanaya. Hal-hazırda Vasifin o ayağının güllə yarası, qolunun bıçaq yarasına lazım olan tədavi ediblər. Vəziyyəti yaxşıdır. Lakin o Naxçıvana qayıdacağını bildirib, Naxçıvanı Mehriban Əliyevaya verməyəcəyinə and içibdir. Verməyəcəyinə Naxçıvanı heç vaxtı deyir mən Mehribana verəsi deyiləm. Əzəm vətənlərim, dəyərli soydaşlarım. Sonuna qədər qırğına gedəcəm. Hə, qaldı bu birisi məsələyə. Bilirsiniz də, dəyərlən vətən, Vasif Talıbovu görürsünüz necə güllələdilər, necə bıçaqladılar. O boyda mühafizəçilərin içində, İranda. Maşallah, maşallah, İlham Əliyev. Ayə, o qədər Avropadakı blogerlərə silahlı hücumlar ilətdirmirsən ki, o qədər bıçaqlı, kəsici, deşici, atıcı alətlərlə blogerlərə hücum ilətdirmirsən ki, İlham Əliyev, o qədər dünya səviyyəli jurnalist Dafna xanımı öldürmüsən, Vüqar Rızanı Belçikada öldürmüsən, Bayram Məmmədovu Türkiyədə öldürmüsən, bu birisi Gürcüstanda Bakıxanov öldürtdürmüsən siyasi fəallar, bu andan Mirzənli güllələtdirmüsən, bıçaqlatdırmüsən, nəm Qabilin neynədin, Orxanı ney bıçaqladın, o biçimdə bu boyda blogerlərə hücum eləsən İlham Əliyev. Təcrübələnmisən də, maşallah, maşallah, maşallah. Allah heç sənin başın duran yerdə, İlham Əliyev, ayağına daş salmasın. Başına daş salsın. Dəyərlənmədən təcrübələnib də adam, İlham Əliyev təcrübələnibdir. Bizim üstümüzdə təcrübə qazandı bu şərəfsiz. Neysə, Vasif Talıbov yaralanıbdır, Naxçıvanın xanı yaralıdır.
Heç elə durub cəzib eləyir. Yəni elə də ayağından güllə deyəndə nə olar? Mən də deyəcəm durub cəzəsi var. Yəni o qədər ciddi güllə yarası deyil. O da Məhəmməd Mirzəli də qolundan güllə dəydi, çıxdı efirə. Yəni ona görə Vasif Talıbov qayıdacaq Naxçıvana və Mehribana yem eləməyəcəm Naxçıvanı deyil. İki əclav. Elə bir biz qoyun yox, bələcə quzu yox, doyşan yox. İndi yaxşı, belə deməyək də. Ümumiyyəcə adama it deyəndə əsəbləşir. Məsələn, eşşək deyəndə o da heyvandır da. Eşşəyin gözləri kimi gözəl gözlər var. Onun Naxçıvanın o Bakıya gələn məmurları bilir ki, eşşəkdən çünki çox əlaqədə olurlar. Nəsə, belə deyəndə əsəbləşir. Bir ceyran deyək də, ceyran, cüyür. Biz elə bir cüyürük, ceyran yox, maral yox. İki dənə əjdaha və yaxud iki dənə çaqqal parçalayır. Biri belə çəkir, deyir, mənimdir bu ceyranın bu hissəsi, ya bu ceyran. Biri də o tərəfə çəkir, deyir, mənimdir. Bax, belə parçalayırlar. Deyiləmədən əməyib yoxdur. Bax, böyle bir qabil dedim mi Vasifi güllələyiblər? Dedim mi qabil hücum olub Vasifi? 2-3 günə bunu da xəbəri çıxacaq. Onsa da mən xəbərləri verəm 2-3 gündən sonra çıxır.